بعد سامغه بس كسر قريب ما يجرى Lagaydı insanlar bu nadir bitkini kırıp onu odun evesi yandırıblar. Hele bu sebepten Sarıhan ağacı bizim zonada daha bitmir. Bitir. Orhan harada bitir? De görüm Sarıhan ağaçları harada bitir? Mən heç bir ağac yeri bilmiyorum. Yalanın demişəm ki, məni məktəbə qaytarasız. Dəfa! Dəfa! Sənin yerin elə internatdır. Sən Əzrailsan. Vəfanın ölməyə də sən səbəb oldun. Sən öldürdün Vəfanı. Dayan, Orxan! Orxan! Axı niyə belə eləyirsən?